dördüncü dəfədir ki, fakt araşdırıcı missiya həyata keçirdir. Biz yerində araşdırma aparırıq, foto, video çəkilişlər həyata keçirdirik və nəticədə geniş, əsaslı, faktlarla zəngin olan hesabatları dünyada olan bütün beynəlxalq təşkilatlara göndəririk. Əfsuslar olsun ki, bu müddət ərzində biz istədiyimiz reaksiyanı ala bilmədik. Fürsətdən istifadə edərək, Cənab Prezident çox gözəl qeyd elədi ki, bu həqiqət anıdır. Və burada mən qeyd etmək istərdim ki, bu müddət ərzində bizimlə əlaqə saxlayaraq qardaş Türkiyə ombudsmanı, Ukrayna Respublikasının ombudsmanı əlaqə saxladılar və bizə bir mənalı və qətiyyətli dəstəklərini ifadə etdilər. Səhər saatlarından etibarən biz bu xəbəri eşidərkən təcili surətdə bütün beynəlxalq qurumlara öz bəyanatımızı göndərmişik. Facebook, Twitter, öz internet səhifəmizdə bu məlumatları yerləşdirmişik. Bir neçə dilə tərcümə olunub bizim bəyanatımız və hesab edirik ki, bizim bu işimiz gələcəkdə də davam edəcək. Əlbəttə ki, bu fakt araşdırıcı missiyasının nəticəsi olaraq biz xüsusi report hazırlayacağıq və onu da dünya ictimaiyyətinə göndərəcəyik, yollanacağıq.